abunə olun. Xətai rayonunda yol nəqliyyat hadisəsi zamanı 2 az yaşlı xəsarət alıb. Qəza Xətai rayonunda qeydə alınıb. Belə ki, minik avtomobili 2013-cü il təvəllüdlü Əsədzadə Əsəd Şükranoğlu və 2015-ci il təvəllüdlü Əsədzadə Hüseyn Şükranoğlunu vurub. Hər iki qardaş xəstəxanaya yerləşdirilib. Onlara qapalı kəllə beyin travması, baş beyninin silkələnməsi diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.